Salam dəyərli izləyicilər, Facebook səhifəmin və Marka Film Production kanalımın izləyiciləri, hər birinizi salamlayıram. Demək, həm söhbətim bugün Professor Saday Nəzərovdur. Saday müəllimi siz daha əvvəlki müsahibələrimizdən tanıyırsınız. Demək, bir neçə gün öncə Saday müəllim mənə müraciət elədi və bildirdi ki, Azərbaycan ictimaiyyətinə deyiləsi sözü var və təbii ki, bir çoxlarınıza bu məlumdur ki, hal-hazırda Azərbaycanda demək kifayət qədər özünü müstəqil elan eləmiş media qurumları olsa da, amma onlarda da müəyyən bir senzura var. Yəni, o cümlədən Saday müəllimə qarşı da müəyyən senzuralar olduğu üçün və mən də özümə borc bildim ki, Saday müəllimə bu tribunanı təqdim edeyim və Marka Film kanalının vasitəsilə Azərbaycan ictimaiyyətinə öz sözünü desin. Saday müəllim, xoş gördük sizi. Hoş vaxtınız olsun, salamlayıram sizi və tamaşaçılarınızı, canlı yayımda olanları, sonradan video çəkilişə baxacaq olanları. Bugün 8 martdır, iki növbədə qadınlarımızı, analarımızı, rəfiqələrimizi, sevgililərimizi, bacılarımızı, qız övladlarımızı təbrik edirəm. Amma həm də mənim üçün və Azərbaycanın tarixindən, istər qədim tarixindən haradan gəlir, kimlər olmuşuq, istər son tarixindən, Qarabağ müharibəsi tarixi deyilən, son dövrlərdən xəbəri olanlar da bilirlər ki, bugün xalqımıza qarşı törədilən məhur düşmənin törətdiyi, müdafiəsizlikdən yaranan ağır bir faciənin, Ağdaban faciəsinin 28-ci il dönümüdür. 92-ci il Mart ayının 7-sindən 8-inə keçən gecə Ağdabanda böyük bir faciə törədildi. Ermənilər Aşıq Şəmşir, Aşıq Qurban ocağı olan o kəndi, 130 evdən ibarət olan o kəndi yandırdılar. 70-ə qədər, bəzi məlumatlar, deyilki məlumatlar 48 nəfər idi. Çox acı şəkildə şəhid elədilər. Ot tayalarını basıb yandırdılar, evlərində yandırdılar. Yaşı 90-100 olan 8-9 nəfər qocanı qətlə yetirdilər. Xəstələri qətlə yetirdilər, qoca qarıları, anaları qətlə yetirdilər, uşaqları qətlə yetirdilər. Millət olaraq başımız sağ olsun. Amma amin, Allah keçənlərə də rəhmət eləsin, şəhidlərimizə rəhmət eləsin. Saday müəllim, çox təəssüflər olsun ki, bizim artıq illik bizə baxsaq, bütün bu faciələrindən doludur və olduqca bu, yəni, üzücü bir faktdır ki, biz hələ də bugün, bugünə kimi bütün bu faciələrimizin əsl törənmə səbəblərini Azərbaycan vətəndaşlarının böyük əksəriyyəti dərk eləmir və bu faciələrimizdən, yəni, bir növ ədaləti bərpa eləmək üçün, onların qisasını almaq üçün, ərazi bütövlüyümüzü bərpa eləməyimizin də, eləyə bilməməyimizin də mən elə fikirləşirəm ki, ən böyük səbəb elə odur ki, yəni xalqı dimidrollayıb, yəni müəyyən uyuşturucularla, yalanlarla öz gedməli olduğu haqq yolundan həmişə çəkindirirlər, başqa istiqamətlərə yönəldirlər. Demək, sizin bugün, yəni bu efir vasitəsilə, hansı məsələni, sizin narahat eləyən hansı məsələ idi və hansı məsələ ətrafında danışmaq istəyirdiniz? Keçək əsas məsələyə. Əsas məsələyə keçək. Bu yaxınlarda yenə mən bir dəfə sizin məclisinizdə çağırış eləmişdim. Oradan da bəlkə daha çox tamaşaçının, baxanların yadında qalan buyurdu ki, Rəhim Qazıyev qətiyyən xəyanət eləyib özümü öldürmə. Cavab verəsi olduğum işlər var. Günahların var, xəyanətə bərabər hərəkətlərin var. Bundan dərk çıxartmayıb, biraz da irəli getdi. Bu yaxınlarda iki gün qabaq mənə bir WhatsApp-la səs göndərdi. Sözün düzü, mən Facebook-da yoxam, başqa yerlərdə yoxam. Hərdən bir YouTube-da verilişlərə baxıram. O da çox vaxt tövsiyələrlə bir falan şeyə də baxın, ona da baxın, buna da baxın. Belə. Orada gördüm ki, vaxtıyla xidmət göstərmiş, Rəhim Qazıyevin günahlarını yuyub təmizləmiş,
necə deyirlər, o xalqın arasındakı termin nə desək, ximçiskadan keçirib təzə adı ilə millətə sırıyan, xüsusi əməyi olan bir araşdırmaçı qadını ağır şəkildə təhqir edir. Və o təhqirin içində keçir mənim adımı çəkir. Surət Hüseynov, Saday Nəzərovları mənim üstümə salmağına özüm var. Özü də oyundan çox yekə və heç abaqında olmayan dəyərlərin adını çəkərək kişiliyin varsa çıx qabağına. Baxın, görün kim kimə meydan oxuyur. Belə adama qərib. Bu Rəhim Qazıyevdir ki, özünü hünərli saydığı, o belə 15 may mitingində də göstərilir. Hikayələ gəlir, gedir, papağı da çək qoyduğu vaxtlar, o qılıncının dalqabağı kəsən vaxtlar gəlib Yıvaq aeroportundan Surət Hüseynova zəng, qardaş, əsəbi döyürsən ki, gəlin, ürəklə gələ bilərəm, icazə verirsən, deyən Rəhəm Qazıyevdir. Deyir ki, çox qəribə şeylər deyir. Bu adamın, deyir, mən riyaziyyat müəllimiyəm, mən müəllimiyəm, hamıya yuxarıdan aşağı baxır. Balam kimi baxıram, ondan sonra nə bilim, tələbəm kimi baxıram, heç kimin əməyini yerə bulmuram. Yeri gəlmişkən minnət qoyur ki, o bundan 5-6 il yazan bir həqiqətləri gizlədib Rəhimi Qabardan, onu reklam eləyən Rəhim Qazıyevi bir Şuşa filmini ərsiyə gətirən Rəhim Qazıyev üçün onun dostu Sərdar Əlbəyli, yeri gəlmişkən Sərdar Əlbəylini salamlayıram, hələ də məndə ümid qalır ki, bu adam məntiqli, biraz həqiqətlərə necə deyim, yol verən, onu əsas götürən insanlardandır. Bilmirəm, bəlkə güman məni yanıldır, amma mən bu fikrimdə hələ ki qalır. Sərdar Əlbəyli haqqında mənim də fikrim elədi, çünki yəni, həmişə abiyyətləri görür. Onu sərgiləyə bilir yəni. Ən azından bu sərgiləyir. Deməli, sərgəl deyir ki, Rəhim Qazıyev, deyir ki, Sərdar Əlibəyli məndən xahiş elədi ki, bu yazıq qalıb ortalıqda, buna heç kim müharibəmiz haqqında heç bir məlumat vermir. Və mən də ona kömək elədim, ona məlumatlar verdim. Gör, minnəti nə cür qoyur. Əslində, Sərdar Əlibəyli dost dediyi Rəhim Qazıyevə xidmət göstərib, bu xanımı da yönləndirib ki, bəs Rəhim bəyin əziyyətlərindən, planından yaz. Bu da müharibə tarixini yeni araşdırmağa başlayıb, çox şeylərdən xəbər olmayıb. Rəhim Qazıyevin yalanları əsasında nələrsə eləyib, sonradan başlayıb bunu görüb ki, orada, burada uyğun gəlmir. Hansısa detallar, daşlar yerinə oturmur. Ümumi yekunda gəlib çıxıb əlaqəsi Surət Hüseynova bəzi suallara cavab alıb, döyüşdə iştirak edən insanlara, əməyi olanlara, xalq tərəfindən qəbul olanlara, bir çoxu da milli qəhrəmanlara falan. Axır ki, məsələ belə. İndi ilişib ki, bu güya Surət Hüseynovun adımlandır, güya Surət Hüseynovun tapşırığı ilə. Əvvəla mənim adımı çəkdiyi üçün məcburam aydınlıq yatırım. Deyir ki, Saday Nəzərovun, mən döyüşəndə xalq üçün nə bilim bu şeyləri eləyəndə, Saday Nəzərov institutda nə oyunlardan çıxırdı onu bilirəm. Rəhim Qazıyev, sən heç bir şey bilmirsən. Və dediyim başdan başa böhtandır. Mən səni kimi riyaziyyat ixtisasın ona görə seçməmişəm ki, o vaxtları yada salıram, onda test yoxdur. Ali məktəblərdə qəbul imtihanları da riyaziyyat belə əməlli başlı qazanç mənbəyidir. Riyaziyyat müəllimlərindən də üzr istəyirəm, hamısına aid deyil. Sən əgər yaxşı riyaziyyatçı olsaydın, sabahlı riyaziyyatçı olsaydın, riyaziyyat institutunda bir elmi işin olardı, üzə çıxardın. Və yaxud patriotsansa, vətənsevərsənsə, xalqsevərsənsə, səni oxudan böyüdən Şəki rayonunun, deyək ki, Baş Şabalıd kəndində, ya Zəyzitdə, ya Göynükdə, haradasa, riyaziyyat müəllimliyi eləyərdi, xalqın balalarına savat verərdi. Amma sən İnşaat Mühəndisləri İnstitutunda qəbul imtihanına düşür deyə özünü nəfər deyir, yerləşdirmişsən ora, hansı yollarınsa, orada, amma sonradan da nə təhər olursa, sən bir dəfə bir güllə atmamısan, bir ov belə yoxdur, iki sərçə vurmamısan, vuran tutan tərəfin yoxdur, elə araşdırılmışsan, elə bir, o şəkildə böyüməmişsən. Sən silahla, sursatla, əsgərliklə əlaqən olmayan bir adamsan.
sen ha, neye vurdun tuttun ki? Sen geldin, keçtin, oldun şeye, Şuşa'da komendant. Oranı da ne cür yarattın? O gondarma, o 8 nəfərin qanına bahis oldun. Papağını ayağına koyup orada yalancı bir güllə attırdın. Ne inedin? Bunun hamısı faktı. Ben parlament çıxışında demiştim. Üzümü İsa Qəmbərə tutup demiştim. Bütün cəbhəçilər, Gəncə qırğınını törədənlərə demiştim, qardaş qırğınını. Ki, mən bir ictimai iddiaçı kimi, araşdırmaçı kimi, istintak aparanlardan biri kimi çıxış edirəm. Təsəvvür elə, yetərincə biz bir 10-12 nəfərik. Alimlərik, müstəntiqlər var içimizdə, yüksək hüquq təhsil olanlar var. Amma indi sənin və başqalarının xəyanətlərini hara verək, hansı məhkəməyə verək? Hələ ki, Azərbaycanda müstəqil Azərbaycan dövlətinin maraqlarını güdən məhkəmə hüquq sistemimiz nə yazık ki, yoxdur. Hamı ancaq hakimiyyətdəki qüvvələrin hakimiyyətdə qalmasına xidmət edir və oradan da sui-istifadə edir. Cinayət törətməyənin birini cinayətkar elan edirlər işi açmaq əvəzinə və yaxud güclü tərəf yazıqların üstündə elə. Neysə, bu mövzuları qoyaq qırağa. Mən səndən fərqli olaraq mühəndisliyi oxumuşam. Özü də Politexnik İnstitutu, Azərbaycan Politexnik İnstitutu 60-cı illərdə, 65-dən 71-ə qədər fərqlənmə diplomu ilə mexanika fakültəsini, o fakültənin proqramları və fərqlənmə diplomu o dövrdə nədir? Sən bəlkə çatmaz sənə araşdır, soruş desinlər, məndən də 4 yaş böyüksən. Fərqlənmə diplomu ilə bitirmişəm. Böyük kariyerə açılıb qarşımda. Təyinatla Gəncə Yağpi kombinatına getmişəm. Oradan da dəvət olunmuşam Goranboyda. Əslim, nəslim Goranboyludur. Anam Kəlbəcərlidir. Atam Goranboyludur. Orada bizim kəndimizi də əhatə edən üzümçülük, böyük üzümçülük savxozunun şərab 10 min tonluq emal gücü olan yeni tikilib istifadəyə verilən şərab zavoduna direktor dəvət olunmuşam. Kollegiya iclasından üzümçülük komitəsinin keçəndən sonra təfil təslim anında İnstitutdan mənə təhlif gəlib. Bəs xahiş edirik, əvvəlcə də bizdə saat hesabı dərs demisiniz, ixtisas müəllimisiniz. Siz gəlməsəniz, biz ixtisas dərslərini təşkil edə bilmirik. Bura filial kimi bağlanır. O vaxtda sənin yerin bir Emin Hacıyev olub, tutulub filialdan falan bəkməkən uzun məsələ. Yəni, mən ora Texnologiya İnstitutunu yaradanlardan biriyəm. Bəlkə də türklər deməli o kilit insanlardan, o ştatdakılardan biriyəm. Mən əlimiz istəyirəm, bu Rəhim bəyin, Rəhim Qazıyevin sizə qarşı hansı iddiası var, əsas var, nə iddia edir o sizə? Məsələn, cəmaat deyir ki, əvvələ bir dəfə deyir ki, ha, mən döyüşəndə Çaday Nəzərov o Kəlbəcər üçün əlinə silah alıb vuruşuddu, başa düşmürəm. Çaday Nəzərov o vuruşan oğulların səngərlərinə qədər 90-cı ildən ibarət başlayaraq, 89-dan başlayaraq hələ Rus hərbi hissələri, Başkənd, Şınıx zonası, o sərhədlər, Krasni ilə olan yerlər, ondan sonra Goranboy, Kəlbəcər, nələr göstərib bilir, mən sana hesabat verəsi deyiləm. Mən iki ictimai təşkilatın, özü də zərurətdən yaranan ictimai təşkilatın, Goranboy qeyrəti cəmiyyətinin ki, birbaşa həm pullar yığılırdı, həm əhaliyə kömək edirdik, həm səni kimilərinin təxribatı, xəyanət ucbatından şəhid düşən övladlarımızı, erməni gülləsinə tuş gələnləri, xəyanət güllələrinə tuş gələnlərin, o kasıb əhalinin şəhidlərinin dəfni ilə məşğul olduğu onların ailələrini istəyirdik ki, bacardığımız qədər kömək edək. Bu işlərlə məşğul olmuşam. İkinci də Murovdağ cəmiyyətinin Gəncəbasar şöbəsi, yəni ikinci bir cəmiyyət yaratmayaq deyə bütün Gəncəbasar üçün Gəncədə olmaq etibarilə ziyalılar, zavod müdürləri, Kəlbəcərdən çıxmışlar bir cəmiyyət təşkil ediblər. Yarı Goranboylu, yarı Kəlbəcərli kimi hər ikisində olmuşam və Murovdağ cəmiyyətinə məni sədr seçiblər ki, sən bu işlərə apar. O yüzdən bu sizin siyasət oyunlarınız məni də vurdu bir sel kimi, bir zəlzələ kimi, falan kimi yoxdur. Yoxsa mən elmimi dalınca idim, təhsilin dalınca idim, yenə deyirəm.
Mən səni kimi qəbul imtihanlarına düşən müəllimlik yolunu seçməmişəm ki, orada nə oyunlardan çıxam. Azərbaycan Texnologiya İnstitutu nə yazıq ki, indi təyinatını itirib başqa-başqa şeylər ixtisaslarla məşğuldur. Yenə Saday Nəzərovun izi hər addımda durur. Geçsən, zəhmət çəksən, öyrənmək istəyərsən, görərsən. Amma sizin dilləriniz doğru sözlər demir ki, ondan başqa deyirsən ki, mən yenə deyirəm, sənin valla mövzunla askıya çıxaram. Bir tərəfdə əlində mail, bir tərəfdə sən. Dissertasiya mövzunu. Riyaziyyatdan. Mən riyaziyyatı heçə kimi seçməmişəm. Orta məktəb və ali məktəb bazam və bugünkü yaddaşım mənə bəs eləyir. Sənin piyada olduğunu göstərərəm. Niyə deyirəm bunu? Yaxşı riyaziyyatçı heç olmasa ehtimal nəzəriyyəsini bir ağrının bir qırağında saxlayar. Heç olmasa ən azından bir məhsullu, bir dərəcəli tənliyin həllini görər. Və sən onları görmürsən. Misal çəkirsən, göstərirsən, Sərdar Əli Bəyli ilə də o elçin oradan gülürlər, səni təsdiqləyirlər, səs yazın. Ora telefonla qoşulursan. Deyirsən ki, məndən qabaq plankəz, plankəz 7-8 müdafiə naziri adı çəkirsən. Biri 1 metr torpaq alıqdı. Deməli, güya sən almışsan. Bəli, heç biri almayıbdı. Niyə bilirsən mi? Çünki Sürət Hüseynov yox idi torpaqa. Sürət Hüseynovu siz hərəkətlərini iflic vəziyyətinə gətirmişdiniz. Siz niyə deyirəm? Sənin prezident olmaq ambisiya, üstəgəl İsa Qəmbərin prezident olmaq ambisiyası və Fəna Hüseynovun ciddi cəhlə bu işin aparıcı qüvvəsi olmağı Fərəc Quliyevləri planları da bu oyuna cəlb eləməli. Bir tərəfdən də Əbülfəz Əliyevi inandırmaq ki, sənin hakimiyyətini gücləndiririk hər biriniz. Orada hamınız birləşirdiniz. Niyə? Çünki maniyə görürdünüz. Baxın, görün. Bu siyasi rəqib deyil, aradan çıxardasınız. Yəni, mən belə başa düşürəm ki, o, həmin o Rəhim bəyin, o Rəhim Qaziyevin o çıxışına mən baxdım, həmin o göndərmişdilər, mənə də baxdım. Mən elə başa düşdüm ki, orada əsas məsələ, yəni o müəyyən adamların fəaliyyətini sizlə və Sürət Hüseynovla əlaqələndirir Rəhim Qaziyev. Və ümumiyyətlə, nəyə görə bu əlaqələndirir? Hansısa bir jurnalist xanımın apardığı hər hansısa bir araşdırmanın yazını nəyə görə Sürət Hüseynovun adı ilə? Mən deyim sizə, deməli burada tamaşaçıya, izləyiciyə, baxana da yaranan fikir oldu. Yəni elə gəlir. Amma əslində işin mərzi başqadır. Yox, yaranan fikir başqa Səday müəllim. Mən üzr istəyirəm, mən tamam başqa şeydir. Məqsəd başqadır, mən məqsədi deyirəm. Məsələn, bir şey var da, məsələn, belə danışaq. Sürət Hüseynovun bir neçə dəfə mesajı olub, bəyanatı olub, onları mən yayımlamışam. Məsələn, Gəncə hadisələri olanda, 2 il bundan öncə Gəncədə o faciə yaşananda da, onda da Gəncələrə müraciətini də mən yayımladım. Yəni, bu demək deyil ki, mənim apardığım hər hansısa bir fəaliyyət Sürət Hüseynovun adı ilə bağlıdır. Eləcə də bəli, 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 Rəsim bəy, çox yəni, bəs bu jurnalistin fəaliyyətini nəyə əsasən bu gətirib Sürət Hüseynovun adı ilə bağlayır ki, yəni bu Sürət Hüseynovun belə, yəni onun fikrindən belə tamaşaçıya belə təsəvvür yaranır ki, Sürət Hüseynovun sifarişidir. Amma yəni Sürət Hüseynov və Rəhim Qaziyev, axı bunlar tamam fərqli-fərqli adamlardılar. Bu Rəhim Qaziyev Sürət Hüseynova oponent deyil. Və hal-hazırda Sürət Hüseynovun yəni elə bir aktiv fəaliyyəti də yoxdur ki, deyək ki, hər hansısa bir rəqabət var aralarında. Yəni bu nə ilə əlaqədardır? Mən izah edeyim. Mən çox yaxşı sual verirsiniz, yaxşı məqama toxunursunuz. Məsələ nədir? Bax, Sürət Hüseynov və Rəhim Qaziyev adı çəkmədən belə bir test sualı qoyaq ortaya. Bəli. Məsələn, Azərbaycanda Qarabağ müharibəsinin nəticələrinə təsir göstərən 2 nəfər var. Biri Rusiyanın o vaxtki müdafiə naziri Qaraçovla dostu. Ayın əvvəli də, ortası da, axırı da hər dəfə Qaraçovun yanındayam, Qaraçovla görüşürəm, Qaraçovla görüşürəm. Oradadır. Qaraçovun Azərbaycandakı nümayəndəsi Gəncədəki 23-cü diviziyanın komandiri Şerbak, general Şerbak. Burada da Şerbakın məsləhətləri ilə hərəkət eləyir biri.
Və Lefort Tovanı görüb. Lefort Tovadan hazırlanıb çıxıb, Qereurla falanla. O birisi də Azərbaycanlıdır, cavan oğlandır. Biznesdən, zavoddan pul qazanır. Pulunu cəhə bölgələrində silahlarla təchizata yönəldir. Bir-birindən xəbərsiz və eyni məqsədə Qarabağ üçün yaranan çoxsaylı batalyonlar var ki, bir-birinə qısqançlıqlar, batalyonlar var. Onların hamısına eyni dərəcədən yardım elədiyinə görə yerli əhaliyə Qarabağda o mühasirə, yarı mühasirə vəziyyətində qalan əhaliyə də həm də humanitar yardımlar elədiyinə görə nüfuz sahibi olan şəxsdir, onları bir yerə yığır, bir hərbi birlik yaranır, 52 nəfər batalyon komandiri, ofiser falan döyüşənlərin və hərəsinin də nə qədər dəstələri var, adamları var, imzası ilə bir hərbi birlik yaranır. Hərbi birlik Şamiyan kəndi boşaldır, oradan Gəncəyə olası çox böyük hücumun, çox belə ermənilərin titizliklə yəni hazırladığı hücumu pozur. Ondan sonra Ağdərə əməliyyatını aparır. Və bunu hərbi birliyin qüvvələrini səfərbər edərək təşəbbüsü, rəhbərliyi, təşkilatçılığı və təchizatı hər şeyi öz üzərinə götürərək bunu Sürət Hüseynov eləyir. İndi məsələ nədir? Məsələ mən deyəndə ki, Sürət Hüseynovun şinelini çıxart, o söhbətdir. Yəni Sürət Hüseynovun bütün hünərlərini o adam yazır öz adına. Və hər vəçlə də çalışırlar ki, Sürət Hüseynovu Rusiyanın adamı kimi təqdim eləsinlər. Bunu bir həm cəhə eləyir, mən üzr istəyirəm, bu fikrimi tamamlayayım. Bunun üçün nədir məsələ? Detallara fikir verin. Zazalı postu, böyük aviabombalar... Zazalı hərbi bazası, xahiş eləyirəm o. Və aviabombaların yerləşdiyi baza. Bəli, bəli, baza. Hə, bax, mən o məsələyə toxunmaq istəyirdim ki, yəni... O baza ki, o vaxt, deməli, bura Sürət Hüseynov 20-si aprel 92-ci il günorta saat 1-3 arası. Ora gedir, bir Azərbaycan Ali Səviyyətinin deputatı kimi, PKP-də o buraxılış məntəqəsində əvvəlcədən planı çox gözəl hazırlayır. Gedir ki, mən komandirlə görüşəcəm, onunla danışmışıq, buraxırlar içəri. Tapşırığı da bu olur ki, mən içəridə olandan sonra buranı götürərsiniz, postları götürərsiniz, buranı mühasirəyə alarsınız, tərk silah eləyərsiniz falan. Uğurla eləyir. İçəridə əskərləri, komandiri məcbur eləyir, onların dembil, yəni xidmət başa çatdı. Hərəsi bir ölkədən, bir respublikadan da, indi ölkədə. O vaxt. Onları yola salır, avtobuslarına yığır. Hər bir əskərə 2000 pul verir. 2000 rubl, o vaxt yaxşı puludur, verir və tapşırır ondan başqa. Bakıdan adamları hərəsi Tacikistana gedəcək, Qırğızistana gedəcək, Rusiyaya gedəcək, Ukraynaya gedəcək, Belarusiyaya gedəcək. Hərəsini də öz yerinə təyyarələrlə, poyezlə yola salsınlar. O biletlərin, o yol yeməklərini də aldırır, bunların hamısını yola salır. Və bunu çox ağılla eləyir. Komandir çast, yəni hissə komandirinin möhürü ilə, qərarı ilə hərbi biletlərini özlərinə verdirir. Yerdə qalan 44 ya 46 nəfər yüksək qüvvəli. Bəli, ofiserləri, zabitləri girov götürür, 23-24-ü oradan çıxır. İndi burada nə baş verir? İlk dəfə ora gəlib Baba Nəzərli, Müdafiə Nazirliyindən. Bəs Rəhim Qaziyev bu saat Qarbaçovun yanındadır, Qraçovun yanındadır, üzr istəyirəm. İtlərin də adını mən həmişə qarışıq qalırlar. Üzr istəyirəm. Hə, bəs Qraçovun yanındadır, əmr eləyir, oradan çıxsın. Bu deyil, Rəhim kimdir, Qraçov kimdir, Sürət Hüseynovun özünü. İndi hərbidir, əsəb gedib silah altında canını və ətrafındakiləri riskə atıb falan. Ondan vertolyotlardan... Tanımıram, onlara tabi döyüləm, götürmüşəm, geri də çəkiləm, döyüləm, axıra da çatdıracaq. Bura bizimkidir, buradan Yerevana, Ermənistana silah surtat daşınır. O arada da 20 ton yük aparan Mi-26 səhv eləmirəmsə vertolyotu gəlir. Onu da yendirtdirir aşağı, xüsusi məharətlə, öz uşaqlarına paltar, rus paltarları geyindirməklə, əsgərlərinin falan. Yendirtdirir aşağı, onu da müsadirə eləyir və başlayırlar rəhmətli Vaqif Qurbanov qabağa düşür, vakum bombalar axtarmağa. Ya nə?
Sonra da başka qüvvələr gəlir ora, Cəmal Əhmədov gəlir, maşallah müəllim, Goranboyda o vaxt cəbhənin lideri idi, batalyon təşkil eləmişdilər, hələ icra başçısı deyildi, o gəlir. Ondan sonra Vahid Musayevin adamları gəlir, o danışan adam, o Rauf qardaşımız, onu danışır. Ondan sonra da Vahid Musayev özü gəlir. İlk dəfə orada Vahid Musayevlə Surət Hüseynov tanış olur və görürlər ki, Surət Hüseynov o gümüşü Mauzeri ilə krokodil vertolyotların hücumunu aşağıdan yuxarı gürlatır. Onlar da bunun ayağının altına atırlar və qorxmadan o həyətdə durub nə cür müqavimət göstərir. Həmin atışma məqamında da Nəzməddin Sadıqov qaçıb kartoşka damına, kapitorkaya girmişdi. Bilmirəm də o uğraları nə cür olmuşdu, belə-belə şeylər olmuşdu. Rəhəm Qaziyevin sonra yenə tapşırığı ilə adamlar gəlir ki, deməli Vahid Musayev tərəf göstərir ki, mən səni müdafiə edirəm bir patriot kimi, nə olacaq olacaq. Surət Hüseynov da avtobuslara pərdələri ilə şüşələri örtürərək bu şeyləri götürür və oradan girovlarla bərabər çıxır. Sonra girovları Yevlaqda o kəndlərin birinə göndərir, orada məktəbdə saxladır və tapşırığı bu olur ki, bu baza bizə verilməsə, buranın biz bazarlığın danışıqları həll eləməsək, girovlarınızı güllələyəcək. Sonra Rəhim Qaziyev 27-sində gəlir. 27-sində gəlir Şahin Musayevlə bərabər Surət Hüseynovun yanına. Gəlirlər Surət Hüseynovun yanına ki, bəs belə-belə gedək, Patrikeyev gəlib. Və bu Surət Hüseynovla ilk görüşləri olur. İlk görüşüdür. Öz də görüşdə Surət Hüseynov bunu dəfələrlə danışıb, bir maraqlı olar tamaşaçı sizin üçün deyib. Birinci dəfə görür, getirir març murç, sallaşır boynundan uzun öpür. Qardaş, mən elə bilirdim sənin 2 metr boyun var, 150 kilo çəkin var, ay maşallah olsun, ay xalqımın igid oğlu. Al xalqımın qəhrəman oğlu filan. İndi nə deyir Rəhim? İndi deyir ki, ha, Surət Hüseynov kim idi? Bir zavod direktoru. O gedəydi, oradan öz başına baza götürəydi. Mən ona telefonla demişdim. Tarixi də bilmir. Orada səhv bir müsahibədə bir tarix işlənir, 24-ü. Deyir, mən 24-ündə zəng elədim Surət Hüseynova kabinetinə. Ona tapşırıq verdim ki, ged orada bu işi gör. Əksinə, əvvəldən axıra Rəhəm Qaziyev etiraz edir ki, ruslarınkidir, biz ora dəyə bilmərik, rusları narazı salmaq olmaz filan. Sonra 27-sində Surət Hüseynovla gedəndə, həmin o Patrikeyev gilin yanına, sonradan 709 olan hərbi hissədə Surət Hüseynovun oturduğu o ştab kabineti, mən də orada oydum, dördündən sonra, elə gecənin də orada oturduq, bir tərəfini də vurub dağıtmışdılar top. Tankın topu ilə, nəysə. Həmin orada, o kabinetdə onların görüşü olur. Patrikeyev başlayır qışqırmağa. Surət Hüseynov da ona ondan sərt cavab verir, deyir çəçini kəs. Sən müstəqil ölkənin deputatı ilə danışırsan. Ayamqən eləmə, məni başqaları ilə şey eləmə. 15 dəqiqəyə buradan çıxmasa, həmin görüşdə də rəhəm büzüşür, oturur. Heç zat demir. Yəni, Surət Hüseynov aparır ora. Deyib 15 dəqiqəyə buradan çıxmasam, göstəriş vermişəm, həqiqə də göstəriş elə olub. Girovları, həmin afiserləri güllələyərsiniz. Sonrası da nə olacaq, olacaq. Oradan bir polkovnik durur, gəlir Patrikeyevə deyir ki, bəs belə-belə, cənab general, xahiş eləyirəm, bunlarla zarafat olmaz, bunlar nə cəfə döyürlər, nə başqası döyürlər, nə öz başına döyürlər. Adamdır. Bu adam ciddi adamdır, bu neyir? Əlavə mən demək... Həm orada da tapşırır ki, Rəhimlə bazarlığınızı eləyir Müdafiə Nazirliyi ilə. Mən getdim. Gözləyir ki, Rəhim Qaziyev nə deyəcək? Soruşur, bunlar da deyirlər ki, hə, bu qədər sayda avtomat aldıq, pulemyot aldıq, nə bilim nə, indi girovları buraxa bilərsən. Məsələ belə ol. Amma Rəhim Qaziyev nə eləmək istəyir? Rəhim Qaziyev deyir ki, Surət Hüseynovun, o həmin epizodda deyir. Bir təyyarə var idi Kürdəmirdə, aerodromda. Onu təmir eləmək üçün Gürcüstan vasitəsi ilə Ermənistandan deyir ona motor gətirdirdi. Gör nə qədər məkirli, hiləgər və bir, nətər deyim sizə, bir cəsusun elə bil ki,
eləyəcəyi fəndləri eləyir. Yəni, cüyəsiz, dolayısıyla neşidən desin, biraz kəmağlılar desin ki, aha, ermənilərlə əlaqəsi varmış, Gürcüstan yolu ilə elə qoymuş, ondan sonra falan. Mənim dediyim başqa şeydir. Mən hərbidə olmamışam bu məsələləri, amma dəqiqliyi ilə belə olduğunu bilirəm. Bunu niyə deyirəm? Rəhim Qaziyev mənim iştirakimlə Aqsaqqallar Birliyi icrasına, təsis yığıncağına dəvət olunmamışdı 26-sı apreldə. Gəldi özünü ora nə cür pərçim elədi? 5-6 nəfər yanındakilərlə özünü saldırdı orada idarə heyətinə. Sonra eyni şeyi, hərəkətini gördüm mən, Əlikiram Hümbətovla rəhmətli Aypar Əliyev, mən gedib onu razı salmışdıq. Gəlirdi Adicə Müdafiə Nazirliyində təchizat və təlim üzrə Mavim vəzifəsinə bütün talışmığan söhbəti qutarırdı və səhvlərini də etiraf edirdi. Söhbətin yekununda biz durha-durda Rəhim Qaziyev hardansa peydah oldu, gəldi orada çox sərt şəkildə, bu nədir, niyə öz başınalıq eləyirsən filan. Gecənin də qaldı orada da biz çıxdıq gəldik, səhəris gündə o məsələ pozuldu, axırda nə oldu bilirsin. Sonra görüş baş tutanda Heydər Əliyevin yanına Sürət Hüseynovla bərabər Əlikiram Ümbətov bir neçə vaxt sonra gələndə ki, Sürət Hüseynovun ora səfər olmuşdu filan. O görüşə də özünü hardansa pərçimləyib salmışdı və barışığı qoymamışdı, bir dava yaratmışdı. Ondan sonra gözümün qabağında Rəhim Qaziyev parlament iclasında yalandan güya baş nazirin, nazirlər kabinetinin səlahiyyətləri davasını saldı. O da özünün mavin olacağı tərzdə səlahiyyətlərindən söhbət gətirdi. Bu adam həmişə, mən deyim sizə, durum deyim ki, Rəhim Qaziyevə pullar verirdilər tonlarla ki, sat Qarabağı, elə olmuyor. Məsələ başqa olub. Rəhim Qaziyevin zəif damarı nə olub? Bu da baxıb ki, Əbülfəz Əliyev kimi prezident varsa, o ola bildisə, mənə nə olub? Mən onunla yaxşı prezident olaraq. Prezident eşqinə düşüb, olmaq eşqinə. Və ilk görüşündə Gəncədə Sürət Hüseynovla Şerbakı bu tanış eləyəndə, Şerbak da deyir ki, dostun gəlib. Deyir ki, hə, şeydir, sən hücumun istiqamətini dəyiş, Zakim tibi Xankəndi, sonra Xankəndini yuxarıdan yenib alarsan. Qoşun geçsin, Laçından keçsin o yoluna, Kəlbəcər Laçın, geçsin Şuşanı alsın ki, sənin prezidentliyə rolun, yolun açılsın. Gedən yolun açılsın. Sizin efirinizdə də demişik, siz də bilirsiniz, bu da belə. Yəni, bunların, yenə deyirəm, Sürət Hüseynova qarşı yeri gələndə xalq cəbhəsi ilə Rəhim Qaziyevin birləşməsinin əsas səbəbi budur. Amma burada müdrik xalqım, əziz azərbaycanlılar, vətənimizin bu şəkildə düşməsində Qarabağımızı Zəngəzurdan sonra eyni ssenari üzrə itirilməsində günahı olan, rolu olan adamlar var. Bunlar bir var özlərini cəzadan qutaralar. Haradasa cəzasızlıq mühitində həyatlarına davam edirlər. Amma elə deyil. Ondan daha ağır ikinci tip, ikinci tərtib, daha mənfur xəyanətə gedirlər. Nədir xəyanət? Xalqın içindən çıxıb, qeyrəti ilə, namusu ilə, varı ilə, dövləti ilə, millətə gənc yaşından millət atalığı eləyə bilən oğulların yolunu kəsirlər. Onları qaralayırlar. Onları günahkar kimi təqdim edirlər. Burada bir saxta seyit var, o da iştirak edir. Bunlar xüsusi bir qrupdurlar. Bunlar cılız bir qrupdurlar. Bunların amalı, məqsədi ancaq haqqı, ədaləti boğmaqdır. Mən ona görə deyirəm, Azərbaycanın doğrudan da bəlalı günləri hiss olunur. Niyə? Çünki Rəhim Qaziyev, ondan sonra Pənah Hüseynov, nə bilim, Mirfəttah kimiləri yenə aktivləşiblər. Yenə ortadadırlar. Onlar ortadadırlarsa, hər gün danışırlarsa, nələrsə kiriyib kəsmirlərsə, deməli yeni bir bəla gəlir. Allah o bəlalardan saxlasın. Deməli, Sadır müəllim. Həmlə olan söhbətimi qutarıb deyirəm. Rəhim Qaziyev, Qarabağın 52% torpağının ermənilərdən alınmasında, işğaldan qutarmasında, 220 yaşayış məntəqəsinin, yəni azad olunmasında pay sahibi, hərbi birliyin döyüşçüləri, iyitləri və onları təşkil edən
başta Surət Hüseynov olmaqla sərkərdəliyini eləyən, ondan sonra rəhbərliyini eləyən, təchizatını eləyən, bütün bu işləri eləyən Surət Hüseynovdur. Həmin 52%, 220 yaşayış məntəqəsinin təhvil verilməsində sən rol sahibisən. Sənin işin orasıdır. Başqa müdafiə nazirlərindən sənin fərqin odur ki, alınmış torpaqları xəyanətlə təhvil vermişsən. Qaraçovların, ondan sonra Şerbakların tövsiyəsi ilə, tapşırığı ilə, oyunlarla. Sən məcbur eləmişsən Xankəndinin 14 kilometrliyində olan qoşunun Kəlbəcər istiqamətindən Laçın yolu ilə gedib güyə Şuşanı alacaqlar. İki ay orada ləngitmişsən, qoşunun başına nələr gəlib. Sonra Surət Hüseynov bunu eləmək istəməyəndə gedib öyrətmişsiniz, təsir eləmişsiniz. Ali Başkomandan kimi Əbülfəz Əliyev zəng eləyir, telefonda hədə qorxu gəlir, səni hərbi tribunala verəcəm. Ali Başkomandan mənəm, əmr eləyirəm, o istiqamətə ged. Belə olur Xankəndinin hücumu dayandırır. Və Qaydarın rolu məsələsini bu yaxınlarda bir neçə ay əvvəl o vaxt Ermənistanın o mənfur düşmənin baş naziri olmuş Baqratyan etiraf eləyir. Deyir ki, Xankəndinə gelirdi Azərbaycan qoşunu, bununla Qarabağ məsələsi həll olurdu, Qarabağ əldən gedirdi və Azərbaycan qoşunu, həmin qüvvələr dayanası da deyildilər, ondan sonra Zəngəzur falan bizim Göyçə başqa bəlalarımız başlayacaqdı. Sağ olsun Qaydar, Petrosyan onunla danışdı, Qaydar bizə kömək elədi. Qaydar gəlib döyüşmədi ki, Qaydar Qaraçova dedi, Qaraçov təlimatı Şerbaka verdi və rəhim sənin özümü çağırdı, sənə tapşırdı, yolu göstərdi ki, ora yox, bura ged. Desəydi ki, xəyanətdir, Azərbaycanı təhvil verir, yəqin ki, sən eləməzdi. Amma prezidentliyə gedən yolun sənin Şuşadan keçir. Birinci oranı alın, bu belə olur. İkinci qış hücumu məsələsi. 93-ün qış hücumu sırf Rəhim Qaziyevin təşəbbüs olub, onun planı olub, yenə Əbülfəz Əliyevin adından o əmri verib. Dekabr müşavirəsində bunu biz danışmışıq dəfələrlə. Ondan qabaq Surət Hüseynovun hazırladığı öz vəsaiti, pulu, təşəbbüsü, əziyyəti hesabına 4500 nəfərlik döyüşə yüksək dərəcədə hazırlanmış elit qoşunu iki yerə bölən, bir Ağdərə Ağdam, bir də Ağdərə Vəng Xankəndi istiqamətində bölüb. Arxanızdan, sağınızdan, solunuzdan da başqa qüvvələr olacaq, omonçular olacaq, cəbhənin qoşunları olacaq, kim olacaq, müdafiə nazirliyi olacaq, falan olacaq, bəşməkan olacaq, arxadan da vurdurub xəyanətlər eləyən qış hücumunu pozan və daxildə adi dislokasiya əmrini bayraq götürüb Surət Hüseynovu xəyanətkar elan eləyən, halbuki onda Əbülfəz Əliyev Gəncədə səfərdə idi, hesablayıblar ki, yəqin orada çılğınlıq eləyəcək Surət Hüseynov prezidentə qarşı nəsə bir addım atacaq, onunla da bu oyunu başlayacaqlar, vurub sıradan çıxardacaqlar və s. Demək istəyirəm, heç bəli, bir də deyirəm, sən və başqa müdafiə nazirləri, səndən sonraki müdafiə və əvvəlki müdafiə nazirləri bir dənə də olsun yaşayış məntəqəsi, bir metrdə torpaq ala bilmədiniz. Niyə? Çünki Surət Hüseynov və hərbi birlik qüvvələri yox idi. Siz onları artıq sıradan çıxartmışdınız. Çox tamaşaçılar sual verir. Bizim elə gəncəllərin çoxu da. Yox, ey müəllim, bunları başa düşdü. Amma sağ olmuş Surət Hüseynov. Nədən inciyib, nədən acığı tutub? Niyə Xankəndindən qoşunu döndəribdi Bakıya? Ay qadanız alım, ay sizə qurban olum. Xankəndi ilə 4 iyun arasında 10 ay fərq var. 10 ay. O absurddur. 10 ayda nələr baş verir? Baxı, bu oradan döndü, ora getdi, söhbəti döyür. Bir hadisələrə baxdı. Həmin o Gəncə hadisələri baxdı, artıq Surət Hüseynov bütün vəzifələrdən kənarlaşdırılmışdı. Və eyni zamanda əksinə Ağdamdan qoşunu çəkib artilleriyaya qədər Qazaxdan, Ağdamdan çəkib Gəncəyə gətirmişdilər Surət Hüseynovu. Mən bu Azərbaycan Gəncədə Surət Hüseynovu və Gəncəni gülləbaran eləyəndə hökumət qüvvələri. Ermənilər də Ağdamın yüksəklikdəki kəndlərini işğal edirdilər. Bəli. Və mən bir şey burada izləyicilərin diqqətinə çatdırmaq istəyirəm. Demək, Sadə müəllim haqqında danışdığı ki, o Zazalı hərbi bazası ki var, dostlar.
Bunu mən yəni Sürət Hüseynovla söhbətlər zamanı müəyyən eləmişəm, aydınlaşdırmışam. Demək, həmin o Zəzalıda olan o sursat bazasında aviabombalar, nə bilim, vakum bombaları, müxtəlif orada böyük həcmli oboyda partlayıcılar var idi ki, erməni generalları, erməni zabitləri artıq gəlib bir dəfə vertolyotla da oradan uçuş edib getmişdilər, həmin o bazanı partlatmaq istəyirdilər. Əgər o baza partladılsaydı, demək, bütün o əhat, neçə kilometr əhatəsində, radiusunda olan Azərbaycan yaşayış... 3 kilometrdən artıq yəni müştək bağlı zəlzələ gücü. Sursat var idi ki, yəni böyük bir fəlakətə çevrilə bilərdi, bu bir. Digər bir tərəfdənsə, yəni bilirsiniz, burada bir paradoks var. Bir çox insanlar, yəni bu Əbülfəz Əliyev dəstəsi həmin dövrdə özünə demokrat deyən bir çox insanlar çalışırlar ki, belə bir propaganda aparırlar ki, Sürət Hüseynov Rusiyanın adamıdır. Onda gəlin belə yanaşaq, yaxşı, bu adam Rusiyanın adamıydısa, necə oldu ki, Rusiyanın Cənubi Qafqaza ən böyük, yəni silah sursatı olan bir ambara hücum elədi, oranı şturm deyək də, belə hücumla götürdü və oranın əskərlərini ləğv elətdə bir sözlə oranı öz başına. O və afserlərini gülləliyəcəm deyə, gülləliyəcəm deyə girov götürdü. Üzr istəyirəm Sadayım əllim, Qırstan yuxarı zabitində girov götürdü və eyni zamanda Rus hərbiçilərinin ora vertolyotla hücumunun da qarşısını, yəni hücumla aldı və eyni zamanda tanklar da gələndə həmin o zabitlərin hamısının xırtdəyini avtomatı diriyib qabaqlarına çıxmışdılar ki, geri qayıtmasınız, bunların hamısını gülləliyəcək. Bu bir. İkinci bir məsələni diqqətinizə çatdırmaq istəyirəm ki, həmin o Zazalı məsələsi ilə bağlı, mən o həmin o məlum videonun müəyyən bir hissəsinə baxdım. Yəni Rəhim Qaziyev bir növ elə bir təqdimat verir ki, o bazanı Rəhim Qaziyev göstəriş verib, həmin o göstərişə əsasən götürüb, Sürət Hüseynov da gedib götürüb. Yəni bu da biraz həqiqətə uyğun deyil, çünki onlar həmin o Zazalı bazasından sonra ilk tanışdıqlar olub. Mən üzr istəyirəm. Başqa bir Laçın bəy. Bunu niyə deyir? Bunu niyə deyir? Yəni Rusiyanın adamı güya Sürət Hüseynovdur, mən deyiləm. Niyə? Xəyanətlərinin üstünü örtmək üçün deyil. Bu adam mühakimədən qorxur. Düzdür, deyirlər ki, 77 yaşı var, cəzasını çəkib, mühakimə olunub, məhkəmə materiallarında bu faktlar sübut olmuyor. Qardaşım, keçirilən məhkəmə o iqtidarın biraz da əvvəldən, onun həbsi, onu böyük cəzadan qurtarmağa xidmət edir. Yəni, vətənə xəyanətdən qutarma təsəvvür elə ki, bir nəfər qətil törədir. Amma mühakiməsi gedir hansısa maşına daşatdığına görə. Sadayım əllim, yəni, fərq budur. Məqsəd odur ki, Rusun adamı kimi Sürət Hüseynovu göstərsinlər. Və bu 26 ildə bunu eləyiblər. Bu, hər gün Qraçovun yanındadır. Hər gün Şerbaqdan məsləhət alır. Bu olmur Rusun adamı. Rusun adamı olur bir dəfə Rusiya ilə əlaqəsi olmayan. Heç bir bağırla Rusiyadan asılı olmayan adam. Mən müdafiə naziri kimi deyil, mən hər şeyi təşkil edirdim. O cəmisi Ağdərə əməliyyatı deyil, mən eləmişəm. Qətiyyən yalan deyil gözünün içinə kimi. Sizə bir maraqlı fakt deyil. Ağdərə əməliyyatında cəmi cümlətəni müdafiə nazirliyi Rəhim Qaziyevin göstərişi ilə bir dənə batalyon göndərib. 5-600 uşaq. Onlar kim olsa yaxşıdır. Şahin Tağıyev Qurtuluş Batalyonunun milli qəhrəmanı, keçmiş komandiri, əfsanəvi, mən sağdır durur. Buradan da salamlayıram, Allah uzun ömrü versin. 13-15 yaşında Marskoy Flotun dəniz donanmasının birinci kursantları. 13-15, maksimum 15, çoxunun 13-14 yaş. Bax belə. 13-14-15 yaşında Marskoy Flotun kursantları deyiblər ki, Sürət müəllim, baxın görün Müdafiə Nazirliyi kimi göndərib döyüşə. Bunlara nə tər silah verək. O da çağırır telefonla ki, filan, dur gəl bura. Onda gələndə gəlir da çağırır, təpinir ki, gəl bura. Gəl, görün bu nə oyundur. Onları da, ay bala, siz bizə zabit kimi lazımsınız. Qaydın, gedin, sizi səhv göndəriblər. Yox, komandir, biz vuruşmağa gəlmişik. Uşaqdır da, patriot uşaqlar. Qaytarır geri və onun biyabir eləyəndə ki, bu nədir? Qayıdıb gör, nə deyil. Bu deyil, mənim xəbərim yoxdur, bunu bərşatlı eləyir. Rəhim Qaziyev həmişə sudan quru çıxmağa, elə bilir ki, çıxır. Amma bu adamı yenə deyirəm, mən riyaziyyatçı kimi şübhəm var.
bu adamın adicə riyaziyyatın prinsipləri ilə düşünsə, o səhvləri eləməz. Elə sözlər deyir ki, onlar hamısı onun yalancı olduğunu sübut edir. Saday məllim. Şuşa deyil, şuşa məsələsi. Bunlar Şuşaya 600 nəfərlik xüsusi heyət hazırlayıblar. Bakıdan Şuşaya yola düşəndə yol üstü bunlara yemək veriblər. Yemək verəndə Şuşanın köməyinə gedirlər də ki, Şuşa işğal olmasın. Yolda bunların hamısını dizenteriya, qarın ağrısı, mədə bağırsa pozuntusu üzr istəyirəm tutur. Onların biri də gedib Şuşaya çıxa bilmir. Bax, Rəhəm Qaziyevin təşkilatçılığı budur. Axı bu adam elə belə bir müəllim olub, özü də belə nətər deyim, belə pul qazanmaq yolunda bir müəllimliyi özü ilə ölçür hamını. Oradan da gəlib nə təhər oldusa döyüş bilməyən adam, vurub tutmağı olmayan bir adam, komendant, müdafiə naziri. Nazir olmaq istəyirdinsə, təhsil adamıydın, bir təhsil naziri olaydın da, niyə özünü ora pərçimləyə bildin axı? Sadayım əlim, demək, mən bir fikrimi paylaşmaq istəyirəm. Bu 92, 93, 90-cı illərdə ümumiyyətlə bu, bizim bu ölkənin, xalqın başına gələn bu faciələr, bunların səbəbkarları ki var, həmin o komanda ki var. Yəni, mən bunları heç birini bir-birindən ayırmıram. Onların içində mən tam səmmi deyim, budur Rəhim bəyin özünə də demişəm, ən çox halını acıdığım adam Rəhim Qaziyev olub. Bilirsiniz nəyə görə? Bu birlərdən fərqli olaraq Rəhim Qaziyev 12 il həbsxana həyatı yaşayıb. Amma bugünkü gün, yəni bilirsiniz necədir? İnsan ola bilər ki, bütün həyatı boyu lap belə şanlı, şöhrətli bir döyüşü olu keçə bilər. Nə bilim, bu Charles de Gaulle kimi bir böyük bir ciddi göstərmiş ola bilər. Amma ki, onun gəlib sonradan bir-iki yalan danışmağı, həqiqətə uyğun olmayan ifadələri işlətməyi, hansısa tarixi tərif eləməyi, onun bütün, yəni, hər şeyinin üzərində kölgə salır. Yəni, mən iki şeyi, mən Rəhim Qaziyevin çıxışlarında fikir vermişəm, yəni, hadisələri təhrif eləyir. Bir o, Qurban Məmmədovun proqramında xatırlayırsınızsa, o Yeltsin deyir, dedi, açı David, ki, Rəhim Qaziyevin sözü ilə, yəni, Mütəllibovun arxasından çəkildi. Bu, absurddur. Yəni, Rusiya kimi bir dövlət özünün yəni, milli təhlükəsi konsepsiyası olan o boyda imperiya bir nəfər Rəhim Qaziyevin sözü ilə yəni, Yeltsin fikrini dəyişdi. Bu, həqiqətə uyğun deyil. İkinci həqiqətə uyğun olmayan absurd bir fikir də bu Zazalı bazası ilə bağlıdır. Yəni, bunu ən azından canlı şahidi Camal Qərəvənd, Camal kişi Əhmədov, o Əbdürrəhman meyvəsi sözünün də müəllifi. Baxır, son da salam deyirəm. Camal Qərəvənd bunun şahididir. Yüzlər də hərbçi bunun şahididir ki, yəni o bazanı götürülməsindən ümumiyyətlə Rəhim Qaziyevin xəbəri olmayıb. Nəinki Rəhim Qaziyevin, ümumiyyətlə həmin ərəfədə heç kimin xəbəri olmayıb. Bu sürpriz bir şey olub. Bazanın hansı formada alınmasını, hansı formada ələ keçirilməsini, yəni mən şəxsən Surət Hüseynovun özündən dinləmişəm və bir də bilirsiniz, Saday müəllim, mən sizə bir şey deyim. Bütün bu söz söhbətlərin hamısının səbəbi nədir? Səbəbi odur ki, Surət Hüseynov bu günə kimi bir dəfə kamera qarşısında danışmayıb. Mən özür istəyirəm. Surət Hüseynov təbiətini yaxından bilsəz, yoldaşlıq eləmiş olsanız. Yox, mən... Portretin axıra qədər mən özür istəyirəm. Surət Hüseynov nə lazımdırsa deyil, amma təkrar-təkrar, hər gün çıxıb demir. Bunlardan fərqli olaraq, sözün qiymətinə, sözə necə deyim, ağırlıq verən adamdır, sambal verən adamdır. Deyir, mən bunları demişəm də, bunlarla çənə-çəniyə vermir, aşıq kimi deyişmir. Üzr istəyirəm ifadəmə görə. Amma mən buradan Surət Söynova müraciət edirəm. Xahiş edirəm. Bir keçdiyimiz yol, yaşadığımız həyat, başımıza gələnlərin xatirinə, çörək kəsmiş yolun xatirinə və Respublika ictimaiyyətinin fikridir bu. Çox gözəl məsələyə toxunursun. Surət Hüseynov, qardaşın, xahiş edirik, tələbdir, vaxtdır, məqamdır. Fikirləşməyin ki, orada kimsə həddini bilməzin biri bir kəlmə dedi, çağırdı, ona görə danışdı. Xahiş edirik səndən, tezliklə, çox yubanmadan, canlı-canlı efirə çıxın, bütün sözlərinizi deyin. O yaramaz, orada çox ağır ifadə işlədir. Deyir ki, yazdığı adından deyilən bəyanətin bircə cümləsini yazsın görək, görün nə qədər ləyaqətsiz, nə qədər şərəfsiz adamdır. Surət Hüseynovun nasiblik qabiliyyəti, savadını baxmaq üçün hələ 34 yaşında Nazirlər Kabinetindəki
videoları koyulublar. Var YouTube'da. Mən yayımlamışam. Ondan qədər. Baxın və yaxud onun səsli mesajlarını ki siz yazmışdınız, yaymışdınız, paylaşmışdınız Surət Hüseynovun səsi ilə. Baxın qısa 3-5 dəqiqəyə, 4 dəqiqəyə bu adam bəlkə 4 saatda deyilə biləcək fikri yerləşdirə bilir. Yüksək dərəcədə natiqliyi, savadı və qabiliyyəti olan bir adama görün, bunlar hər tərəfdən qara yaxırlar. Məsələ budur ki, xalqı məni yandıran nədir? Ağır tərəfi nədir? Bu məsələnin ağır xəyanəti odur ki, yeni Surət Hüseynovlar yaranmağa qoymurlar. Yeni əfsanəvi qəhrəmanlar yaranmağa qoymurlar. Şahin Tağıyevlər yaranmağa qoymurlar. Ələmşahların yaranmasını qoymurlar. Peşman eləyirlər. Zazalı məsələsində mənim doğma qardaşım, biz üç qardaşıq, Allah sizinkilərə də ömür versin. Doğma qardaşım Goranboy batalyonunu yaradanlardandır və kəşfiyyatın komandiri olub. O özü iştirak eləyib. Şəhid oldu, Goranboy batalyonunun komandir mavini idi, çox gözəl dəstapyorudur. Xalam qızının oğludur, atası da qohum. Zakir, rəhmətli. Onlar orada olub. Mənim ev adamlarım mənə danışıblar bu hadisə nətər olub. Mən orada... Rəhim Qazıyev məcbur eləyir ki, Rəhim Qazıyevin özünün mənim də iştirakimlə mənə təqdim elədiyi Moskvadakı bankından danışır. Rəhim Qazıyev, 92-ci ili siz müdafiə naziri olan kimi maaş cədvəllərini qoyun. Respublikada nə qədər iş yeri vardı. Statistika durur, bütün zavodlar işləyirdi. Hər tərəfdən işsiz adam demək olar ki, yox idi. Ən azı bir aylıq maaşlarını yığdılar. Özü də bu 2-3 ay davam elədi. Texnologiya Yunusunun həyətində hələ mənim işlədiyim yerdə böyük-böyük karokkalara, meşoklara yığılırdı pullar. O pullar hamısı Müdafiə Nazirliyinə gedirdi. Sonradan bir səhv çıxartdınız ki, güya o vaxt mətbuat xidmətində olan bir qadın pulları götürüb gedib. Amma məlumat gəldi ki, yox, Rəhim Qazıyev Moskvada print bank açıb. Print bank. Həmin bankı da Fyodorovun gözünün üstünün o əyri küçə, o məşhur küçə. Onun yanında gözəl bir ofisində sən dəvətinlə biz orada olmuşuq. Mən də orada olmuşam. Bəlkə bu da yalandır. Sən orduya yığılan pullarla gedib banka çanda Surət Hüseynov ağına bozuna baxmırdı. Bütün varını dövlətini öz də təkcə özünün yox. Ərki çatan biznesdə olan pul qazana bilən dostlarını da xətrin istəyənləri də ora cəlb edirdi. İkinci, Surət Hüseynovun sözünü deyən, tərəfini saxlayanlara söz atırsan. Surət Hüseynov da inciməz, tərəfdarları da inciməz, bir həqiqəti də deyib. Çünki bu məlumlar, məcbur edirlər insan hər şeyi desin. Mən özüm və hamımız Surət Hüseynovun haqq olduğunu görən insanlar. Bu yola düşəndən, Surət Hüseynovu müdafiə eləyəndən ancaq maddi olaraq itirmişik. Mənəvi sarsıntılar da üstündə. Biz bir manat irəli düşməmişik. Nəyimiz var xərcləmişik, müflis olmuşuq, ailəmizi ac qoymuşuq. Ən yüksək elit səviyyədən aşağı, orta səviyyədən də aşağı həddə gətirib çıxartmışıq. Mərhumiyyətlər vermişik. Surət Hüseynovun ətrafındakılar bankomata görə döyürlər orada, sizlərdən fərqli olaraq. Surət Hüseynovun yanındakılar əqidələrinə görə oradadılar. Azərbaycan naminə oradadılar. Bu xalq yiyəsiz deyil. Bu vətən yiyəsiz deyil. Bu vətən övladsız deyil. Üzr istəyirəm. Artıq kifayət qədərdir biz danışırıq. Və mən də sizin o sözünüzə qoşuluram. Surət Hüseynova ki, yəni bütün bu həqiqətlər hamısı açılmalıdır, danışılmalıdır. Qaranlıq heç bir şey qalmamalıdır. Çünki xalq əsl həqiqəti bilməlidir. Və mən də sizin o xahişinizə qoşulam və Surət Hüseynov mənə söz vermişdi ki, bir neçə il bundan öncə kiməsə mən əgər müsahibə verəsə olsam, müsahibə verəcəyim adam sən olacaqsan və eyni zamanda mən də həmin o sizin xahişinizə qoşuluram və onu da bildirmək istəyirəm ki, artıq izləyicilərin, ictimaiyyətin müəyyən müxtəlif təbəqələrindən olan insanların suallarından mən bezmişəm. Çünki Surət Hüseynov mənə söz verib ki, müsahibə verəcək və mən də tamaşaçılara demişəm, bu məlumatı çatdırmışam ki, Surət Hüseynov mənə söz verib ki, müsahibə verəcək və inandırım ki, sizə hər dəfə nə var canlı efirə çıxıramsa, hər dəfə bir, bu ümumiyyətlə bu 90-cı illərlə bağlı bir material paylaşıramsa, elə eyni suallar mənə verilir ki, bəs nə oldu, harada qaldı
Surət Hüseynovun müsahibəsi. Mən də Surət müəllimdən xahiş edirəm ki, mümkün qədər bunu tezləşdirmək lazımdır ki, çünki həyatdır. Allah indi Rəhim Qaziyevə ömür versin, digərlərinə ömür versin. Sabah bunlar həyatdır da birdən birinin başına bir iş gəlsə deyəcəklər ki, hə, filan kəs rəhmətə getdi, ondan sonra niyə bunları danışırsınız? Sağlığında danışmaq lazım idi. Yəni bir çox şeylər ola bilər. Ona görə də mən elə hesab edirəm ki, artıq zaman, vaxt yetişib və əsl həqiqətlərin, qarandıqların hamısı açılmalıdır, ortalığa qoyulmalıdır. Və xahiş edirəm sizə yekun olaraq, lakonik şəkildə nə mesajınız varsa verin. Mən sizə deyim ki, Surət Hüseynov sözünün ağası olan adamdır. Bir şeyə söz veribsə, Surət Hüseynov çətini söz verənə qədərdir. Söz veribsə onu hökmən eləyəcək, sözü ilə də əməli eyni olan adamdır. Mən bir daha sizin çağırışınıza özüm də çağırış edirəm, qoşuluram. Surət Hüseynov yəqin ki, danışacaq. Xahiş edirəm, qardaş. Bunlar bir-bir aradan çıxırlar. Xahiş edirəm. Sonra deməsinlər ki, arxalarınca danışdınız. Çünki siz canlı tarixsiz, canlı əfsanəsiz, xalqın qəhrəman oğlusunuz. Bəziləri deyir ki, ya Rəsul Quliyevin o qərarı necə həll edir? Xeyr. Milli qəhrəman adını ancaq məhkəmə, ən yüksək konstitusiya məhkəməsi ləğv eləyə bilər. Belə bir qərar yoxdur. Surət Hüseynov rəsmiyyətdə də, həqiqətdə də milli qəhrəmandır, hətta xalq qəhrəmanıdır. Sən xalqın qəhrəman oğlusan, Allah ömür versin, amma danışmaq lazımdır, qardaşım. Hökmən danışmaq lazımdır. Nəysə, Saday müəllim, mən elə gəlir ki, yekunlaşdıraq artıq. Mən sizə təşəkkürümü bildirirəm, yenə deyirəm. Söz ucuzlaşıb deyə adam danışmaq istəmir, amma danışmalı məsələlər də çoxdur. Maarifləndirmək lazımdır, həqiqətləri demək lazımdır. Nə Surət Hüseynovun, nə onun tərəfdarlarının çəkinəcəyimiz heç bir şey yoxdur. Nə də gücəni yalan düzəltməyə ehtiyacımız yoxdur. Haqq özü bizik, həqiqət özü bizik, olanları da çatdırmaq borcumuzdur. İnşallah Surət Hüseynov da çağırışımızı eşidəcək. Sizə mən bir daha təşəkkür eləyirəm. Səbri çatıb qulaq asanlara da minnətdarlığımı bildirirəm. Allah Azərbaycanımızı qorusun. Amin. Allah vətənimizin yaralarını sağaltmağı xalq olaraq, millət olaraq o sevinci, o xoşbəxtliyi bizə qismət eləsin, nəsib eləsin inşallah. Çox sağ olun Saday müəllim, dəyərli izləyicilər, mən də söz minnətdarlığımı bildirirəm, hamıdan xahiş edirəm, yəni kim uyğun bilirsə proqrama bəyəndim düyməsini, bu like düyməsini vurub paylaşmağı unutmayın. Və növbəti görüşlərimizə qədər. Saday müəllim, təşəkkürlər vaxt ayırdığınız üçün, danışdığınız üçün. Öz minnətdarlığımı bildirirəm. Yenə də nə vaxt, nə hər hansısa bir sözünüz olarsa, hər zaman yəni bizim video, yəni bu YouTube kanalımız, istəyir Facebook səhifəmiz olsun, sizin üzünüzə açıqdır. Çox sağ olun, Allah mərdimə zar hiləsindən, pis gözdən, bəd əməllərdən hifz eləsin sizi. Təşəkkürlər, o zaman həm sizlə, həm də izləyicilərimizlə sağollaşıram. Sağ olun, növbəti görüşlərimizə qədər. Sağ olun. Sağ olun.